Tarixin tədqiqat üsullarına aid olan test izahlarının ikinci hissəsi. Bu izahlar müəllimlərin işə qəbulu və sertifikasiya hazırlaşanlar üçün nəzərdə tutulmuşdu və testlər Azərbaycan Respublikası Təhsil İnstitutunun çərçivə proqramına əsaslanaraq hazırlanmışdı. 11-ci suala baxırıq. Aşağıdakı təqvimlərdən biri digər tarixlərə nisbətən hicri təqvimin başlanğıcına daha yaxındır. Biz əvvəlki videomuzda xatırlayırsınızsa qeyd etdik, iki yaxınlıq uzaqlığı məsələsi müzakirə etdi. Biri cari günümüzə yaxınlıq uzaqlıq, bir də milad təqvimin başlanğıcına yaxınlıq və uzaqlıq. Hər ikisində bizdən nəyi soruşursa onu mərkəzə qoyuruq. Məsələn, bizdə hicri təqviminin başlanğıcına nəzərən yaxınlıq və uzaqlığı soruşur. Ona görə biz 622-ci ili qoyuruq burada mərkəzə və digər tarixlərin ona yaxınlıq və uzaqlığını hesablayırıq. Bu zaman ədədlər biraz böyük olduğuna görə zaman oxu ilə vaxt itirməyə ehtiyac yoxdur. Sırf hesablamaqla bu məsələləri biz həll edə bilərik. İlk öncə eyni qayda ilə biz bizim era və bizim eradan əvvəl olan hadisələri, tarixləri qruplaşdıracağıq. 2 dənə bizim eraya aid olan tarix var, 3 dənə də bizim eradan əvvələ olan tarix var. Bizim eradan əvvələ olan tarixlərdən bizə ən yaxın olanını götürürük. Məsələn, 605 də var, 590 da var, 36 da var. Biz burada 36-nı götürürük. Eramızdan əvvəllərdən 36-nı saxlayırıq. Niyə? Çünki bu bizim eranın başlanğıcına daha yaxındır. 622-yə daha yaxın ola bilər. 590-da nisbətən, 605-ci ilə də nisbətən. Ona görə Y və A variantından vaxt itirməyə dəyməz. Burada isə 1412 və 1935-ci illərdən hansını təyin edəcəyik? Təbii ki, mərkəzdə 622-dirsə, 622-yə yaxın olan buradakı ən kiçik tarixi biz götürməliyik. Yəni, 1412-ni. Deməli, iki variant arasında qaldıq biz. 36 və 1412. İl hesabında belə bir qaydamız var idi bizim. Ekranımızı təmizləyək biraz. 36 və 1412 arasında qaldıq. İl hesabında belə bir qaydamız var. Vermiş tarixlər arasındakı fərqi hesablamadan ötürü tarixlər eyni eraya aiddirsə toplayırıq. Daha doğrusu, eyni eraya aiddirsə böyükdən kiçik çıxırıq. Fərqli eralara aiddirsə toplayırıq. Bu zamanda biz həmin qaydadan istifadə edəcəyik. Mərkəzdə bizim 622-dirsə, 36 ilə 622 arasında fərqi tapmalıyıq. Fərqli era olduqlarına görə 622, üstə gəl 36. 8, 5, 6. Eramızın əvvəl 36-cı ilə başlamış hadisə ilə hicri təqvim başlaması arasında 658 il fərq var. İndi onu 1412 üzərindən hesablayaq. 622 də bizim eradır, 1412 də bizim eradır. Nəyəcəyik? Eyni eraya aid olduqlarına görə böyükdən kiçik çıxacaq. 1412 çıxılsın 622, 0, 9, 7. 790 il fərq var burada. 658 il, 790 il. Hansın kiçikdirsə, deməli, həmin hadisə daha yaxındır. Yəni, eramızdan əvvəl 36-cı il, 622-ci ilə daha yaxın hadisə hesab olunur. On ikinci sual. Aşağıdakı tarixlərdən hansı cari günümüzə yaxın olandır? Bu tiplə də bir testi biz əvvəlki videolarda işləmişdik. Cari günümüz nə vaxtdır? 2023-cü il. Burada da eramızdan əvvəl və bizim eraları qruplaşdıracağıq. 3 dənə eramızdan əvvəl varsa və cari günümüzü soruşursa və variantda da digər bizim era varsa eramızdan əvvəllər üzərində dayanmağın mənası yoxdur. Ona görə onları çıxırırız. Qalır 455-dən 622. Təbii ki, 622 bizə digər variantlara nisbətən daha yaxındır zaman oxunda. Aşağıdakı qutuda verilmiş tarixin əsr olaraq ifadəsi hansı variantda düzgün göstərilmişdir? Verilir burada 1972. 1972-ni biz burada həm əsrə çevirməliyik, həm əsrin neçənci yarısıdır və ya neçənci rübüdür bu kimi anlayışları əldə etməliyik. Verilmiş tarixi əsrə çevirən zaman belə bir qaydadan istifadə edirik. Əsr neçə ildir? 100 ildir.
neçə sıfır var, yüzdə 2 sıfır var. 2 sıfır olduğuna görə ədədin son 2 rəqəmini seçilirik və burada qalan biri bu 19-un üstünə gəlir. Bunu tapdıq 20-ci əsrdir. Tamam. İndi bunun neçənci yarı olduğunu tapmaq istəyirik. Bizim erada vermiş tarixlərdə 1-dən 50-yə qədər birinci yarıdır. 50-dən 100-ə qədər ikinci yarıdır. Və qeyd etdik ki, biz yarı və rüb anlayışını çıxardığın zaman son 2 rəqəmə baxmaq lazımdır. 72. 50 ilə 100-ün arasında yerləşdiyinə görə deməli bu ikinci yarıya düşür. Nə əldə etdik? Deməli 1972 20-ci əsrin ikinci yarısıdır. İndi rübün də tapaq bunun. Rübdə də qeyd etdik ki, bizim erada 1-dən 25-ə qədər birinci rübdür. 25-dən 50-yə ikinci rübdür. 50-dən 75-ə üçüncü rübdür. 75-dən də 100-ə dördüncü rübdür. 72 burada verilib. 72, 50 ilə 72-nin arasında baş verdiyinə görə, deməli bu 20-ci əsrin üçüncü rübüdür. Variantlara baxırıq indi. 19-cu əsrin, xeyr, 19-cu əsr deyil, 20-ci əsrdir. 19-cu əsrdən bağlı nə varsa hamısını ixtisar etdi. 19-cu əsrin birinci yarısı yox, ikinci yarısıdır. 20-ci əsrin üçüncü rübü variantı var. Bəli, 50-dən 75 arasında baş verdiyinə görə 20-ci əsrin üçüncü rübünə təsadüf edir. On dördüncü suala baxaq. Aşağıdakı tarixlərdən biri digər tarixlərə nisbətən miladi təqvimin başlanğıcına daha yaxındır. Miladi təqvim bizim eranın birinci ilindən başlayır. Eyni qayda ilə burada bizim era və bizim eradan əvvəl olan tarixləri qruplaşdırırıq. Eramızdan əvvəl budur. Eramızdan əvvəl budur. Bunların içərisində ən kiçik hansıdırsa onu saxlayırıq. Yəni 36-nı müvəqqət olaraq saxlayırıq, bunu silirik. Daha sonra bizim era tarixlərində 44 var, 26 var və 30 var. Bunlardan da ən kiçiyini biz götürürük, çünki o başlanğıca daha yaxın olduğuna görə. 26-nı sildi, 330-u sildi, 44-ü saxladıq burada. Deməli, iki variant arasında qaldıq. Bizim eramızdan əvvəl 44, eramızdan əvvəl 36. Hansı deyir ki, miladın başlanğıcına daha yaxındır? Təbii ki, 36-dan miladın başlanğıcına qədər 36 il. Miladın başlanğıcından da 44-ə qədər 44 il keçdiyinə görə biz 36-nı doğru cavab kimi qəbul edəcəyik burada. Cavab C bəndi. 15-ci suala baxırıq. Aşağıda verilmiş variantlardan doğru olanı seçin. Tarix verilib və onun müəyyən ifadə forması verilib. Baxırıq. 986. 986 birinci minilliyin əvvəli. Bizim erada verildiyinə görə bu birinci minilliyin əvvəli yox, sonudur. Çünki bizim erada tarix azdan çoxa doğru gedir. Beyni saxlayırıq, C-yə baxırıq. Eramızdan əvvəl 605. Birinci minilliyin ikinci yarısı. Eramızdan əvvəl minilliyin birinci yarısı 1000-dən 500-ə qədərdir. Birinci yarısı. İkinci yarısı 500-dən 1-ə qədərdir. 605-də 1000 ilə 500 arasında yerləşdiyinə görə birinci minilliyin ikinci yarısı yox, birinci yarısı olmalı idi. C-də yanlışdır. D-yə baxırıq. Eramızdan əvvəl 728-ci əsrin birinci rübüdür. Eramızdan əvvəl deyirsə, rüb anlayışı eramızdan əvvəldə belədir. 100-dən 75-ə birinci rüb, 75-dən 50-yə ikinci rüb, 50-dən 25-ə 3, 25-dən də 1-ə 4-cü rübdür. Burada isə deyir ki, 720 rübdə biz son 2 rəqəmə baxırıq. 20 nəyin aralığındadır? 25 ilə 1-in aralığındadırsa, deməli 4-cü rübdür, 1-ci rüb deyil. Amma bu bizim yerə olsaydı, o zaman 1-ci rüb hesab oluna bilərdi. Y bəndinə baxırıq, 651 1-ci minilliyin 1-ci yarısı. Burada bizim erada verir. Bizim erada isə, əksinədir, bizim erada 1-ci ildən 500-cü ilə qədər minilliyin 1-ci yarısıdır. 500-dən 1000-ə qədər minilliyin ikinci yarısı hesab olunur. 651-də 500 ilə 1000 arasında yerləşdiyinə görə birinci minilliyin birinci yarısı yox, əslində ikinci yarısı olmalı idi. Ona görə bu da yanlışdır. B-yə baxırıq, 12-ci əsr. 3-cü minilliyin sonlarıdır. Bəli, 12-ci əsr, məsələn,
ixtiyar götürsək, 1200, məsələn 35 yazaq eramızdan əvvəl. Bu, ikinci minliyin sonları hesab olunur. 16-cı sual. Aşağıda verilmiş əşyaları tarixi ardıcıllığına görə sıralayın. Biz burada əşyaların birinci nə olduğunu təyin edəcəyik, sonra bu əşyaların hansı dövrlərdə ixtira olunduğunu tapıb, həmin dövrləri xronoloji ardıcıllıqla sıralayacaq. Bu gördüyümüz oraqdır. Bu gördüyümüz isə mikrolit əmək alətidir, mikrolit. Bu gördüyümüz xışdır, bu isə boyalı qab. Və təyin etdiyimiz əşyaları, alətləri dövrlərinə görə yazıq. Bu oraq, neolit, mikrolit əmək alatı bildiyimiz kimi mezolitdir, xış erkən tunzdur, boyalı qabda orta tunzdur. Və burada biz uyğun olaraq sıralayırıq. Başlayırıq birinci mezolitdən, keçirik oradan neolitə, erkən tunca və orta tunca. Cavabımız C bənd. 17. Aşağıdakı cədvələ əsaslanaraq verilmiş variantlardan doğru olanı seçin. Müəyyən bir cədvəl verilib burada. Eradan əvvəl bizim era 7-26 və s. İndi bu cədvəl üzərində müəyyən mühakimələr yürüdülmüşdür burada. Baxırıq A bəndinə. Eradan əvvəl deyəndə yazının kəşfindən öncəki tarix nəzərdə tutulur. Xeyr, eradan əvvəl deyəndə yazının kəşfindən öncəki yox, İsa Peyğəmbərin doğulmasından öncəki tarix nəzərdə tutulur. Ona görə bu bəndimiz yanlışdır. Bizdə nəyi soruşur? Doğru olanı soruşur. B bəndinə baxırıq. Eramızdan əvvəl 16-cı ildə baş vermiş hadisə, eramızdan əvvəl 5-ci ildə baş vermiş hadisəyə nisbətən daha qədimdir. Saxlayırıq bunu sonda müzakirəyə edəcəyik. C-yə baxaq. Eramızdan əvvəl 16-cı ildən eramızdan əvvəl 5-ci ilə qədər 21 il keçib. Baxırıq burada verib. Eramızdan əvvəl 16-cı ildən eramızdan əvvəl 5-ci ilə qədər deyək ki 21 il keçib. Yəni burdan bura baxan zaman 21 ilin keçməyi heç də doğru görünmür. Çünki hər ikisi eyni eradır və iki hadisə arasındakı fərqi tapmaqdan ötürü böyükdən kiçiyə çıxırıq. Bu da eləyir 11 il. Bu iki hadisə arasında 11 il fərq var. Ona görə C-də yanlışdır. Deyə baxaraq, bizim era Musa Peyğəmbərin anadan olması ilə başlamır. İsa Peyğəmbərin anadan olması ilə başlayır. Ona görə bu da yanlışdır. Eramızdan əvvəl 5-ci ildən bizim eranın 26-cı ilinə qədər 21 il keçmişdir. Baxırıq indi burada. Eramızdan əvvəl 5 burada verilib. Bizim eranın 26-cı da burada verilir. Deyir ki, bu hadisədən bu hadisəyə qədər 21 il keçir. Qaydamız nə idi? Tarixlər fərqli eralara aiddirsə toplanılır. Yəni, 5 üstəyəl 26 eləməlidir 31. Deməli, bu da yanlışdır. B-yə baxırıq. Eramızdan əvvəl 16-cı da baş vermiş hadisə, eramızdan əvvəl 5-ci ildə baş vermiş hadisəyə nisbətən daha qədimdir. Bəli, 5-ci ildə baş vermiş hadisəmiz buradadır. 16-cı ildə baş vermiş hadisəmiz də buradadır. 16, 5-ə nisbətən bizə daha uzaqdır. Deməli, uzaqdırsa zaman oxunda, deməli, daha qədimdir. 18-ə baxırıq. Yunan təqviminin 4-cü ildə baş vermiş hadisədə neçə il sonra Roma təqvimi meydana gəlmişdi? Bu, iki mərhələli sual hesab olunur. Yunan təqviminin biz birinci nə vaxt yarandığını aşkarlamalıyıq. Eramızdan əvvəl 776-cı ildə. Yunan təqvimi 4-cü ili deyirsə, 776 çıxılsın 4 il, alırıq eramızdan əvvəl 772. Roma təqviminin meydana gəlməsi ilin təyin edirik, eramızdan əvvəl 753. Yunan təqvimi 4-cü ilin tapdıq 772-dir, Roma təqvimində meydana gəlməsi 753-dir. Deyir ki, Yunan təqviminin 4-cü ilindən Roma təqviminin meydana gəlməsinə qədər, yəni 772-dən 753-ə qədər, neçə il keçmişdi? 772-dən 753-ü çıxırıq, qalır 19 il. 19-cu sual.
Bir-birini izləyən iki tarixi arasında səbəb-nəticə əlaqəsini ortaya çıxarmadan ötürü nə etmək lazımdır? Bu tarixin metodikasına aid olan, tarixi araşdırmaya aid olan bir sualdır. A bəndin saxlayaq. Bir daha sualı təkrar edək. Bir-birini izləyən iki hadisə var. Sadəcə qərarsızlıq ki, bu iki hadisə arasında səbəb-nəticə var mı, yox mu, bunu necə ortaya çıxartmaq lazımdır? Birincisi, üzr istəyirəm. B bəndində deyir ki, hər iki hadisədə eyni insanların iştirakına diqqət etmək lazımdır. Bu, əsas şərt deyil. Yəni, iki fərqli hadisədə eyni insanlar iştirak edirsə, bu iki hadisə arasında səbəb-nəticənin olması labüd deyil, olmaya bilər. Daha sonra C bəndi, hər iki hadisənin eyni coğrafi ərazidə keçməsinə diqqət etmək lazımdır. İki hadisə eyni coğrafi ərazidə baş verirsə, o demək deyil ki, bunlar bir-birinin səbəb-nəticəsi ola bilər. Xeyr, indi bunların hər birisini çalışacaq əlavə izahlarla da müqayisə edək. Misal üçün, eyni coğrafi ərazi deyən zaman baxırıq ki, məsələn, Anadolu yarımadasını götürək orada. 1071-ci də Malazit döyüşü də baş verir. Sonra Ağqoyunlu dövlətinin mövcud olduğu dövrdə də Osmanlı ilə məsələn Otluqbeli döyüşü və ya Malatya döyüşü baş verir. İkisi də eyni ərazidədirlər. Bunların ikisinin eyni ərazidə olması bir-biri ilə səbəb-nəticənin olmasına dəlalət eləmir. Ona görə C bəndi yanlış cavabdır. B bəndinə baxaq biz. Hər iki hadisədə eyni insan. Bunu əslində müzakirə etdik, sadəcə bir misal da çəkək buna. Hər iki hadisədə eyni insanların iştirakına diqqət etmək lazımdır. Məsələn, Sultan Süleyman Qanuni bildiyimiz kimi Avropaya da hücumlar da var, Azərbaycana da, Səfəvilər üzərinə də hücumlar var. İkisində də eyni insandır, amma Avropaya edilən hücumla Səfəvilər üzərinə edilən hücum arasında səbəb-nəticə əlaqası bağlaşdırmaq mümkün deyil. Ona görə B bəndi də yanlışdır. D. Hər iki hadisənin səbəbləri oxşar olub-olmamasına baxmaq lazımdır. Xeyr, məsələn, əlimizdə iki bir hadisə ola bilər, ikisini də eyni nəticələr doğura bilər. Məsələn, bu tarixdə ən geniş yayılmış buna misal, üsyanları misal göstərə bilərikiz. Üsyanların bir çoxu qeyd edirik ki, məğlub oldu, əksəriyyəti nəticəsiz qaldı, bəziləri müəyyən nəticəsiz. Əksər üsyan məğlubiyyətlə nəticələnir. Bu, nəticə oxşarlığı, yəni nəticə oxşarlığı da bunların səbəb-nəticə əlaqəsi olmasına dəlalət etmir. Səbəblər də həmçin, üsyanlar da məsələn, əksəriyyəti eyni səbəbdən başlayırdılar. Ya vergilər ağır idi, ya bürokratiya var idi, sərt idarə etmə üsulu və s. və ilə axır. Yəni, həm səbəblərin oxşar olması, həm nəticələrin eyni olması bu iki hadisə arasındakı səbəb-nəticəni ortaya çıxartmır. Amma A bəndində nə deyir? Deyir ki, sonrakı hadisənin səbəblərinin əvvəlki hadisənin nəticələri arasında olub-olmamasına baxmaq lazımdır. Belə bir sxem üçün çəkək. Bu olsun A hadisəsi, bu olsun B hadisəsi. A hadisəsinin müəyyən nəticələri var. Misal üçün, bu olsun onun A hadisəsinin nəticələri. B hadisəsinin isə müəyyən səbəbləri var. Və bu zaman A hadisəsinin nəticələrini biz götürürük və B hadisəsinin səbəblərini götürürük. Əgər burada, məsələn, bənzərlik varsa, A-nın nəticəsi B-nin səbəbləri içərisində yer alırsa, deməli, A-nın B hadisəsi arasında səbəb-nəticə əlaqəsi vardır. Yirminci sual. Aşağıdakılardan hansı yazılı mənbələrə aid deyil? Tabletlər, əsasən cild tabletlər nəzərdə tutulur. Şumerlər dövründə mixi yazılarla həkk olunmuşdur. Yazılı mənbədir. Cild kitabələr də həmçinin. Fərmanlar da yazılıdır. Müqavilələr də mütləq yazılı formadadır. Dastanlar isə şifahidir. Dildən dilə, ağızdan ağıza yayılan bir məlumatlardır. İzlədiyiniz üçün təşəkkür edirik. Videonu bəyənməyi, paylaşmağı və kanala abunə olmağı unutmayın. Növbəti hissə
gün ərzində yüklənəcək. Hər hissəmiz 10 sualdan ibarətdir ki, videolar çox uzun olmasın. Çalışacağıq ümumiyyətlə müəllimdən işə qəbul imtahana qədər və ondan sonra sertifikasiya imtahana qədər bu tipli videoların sayı çox olsun. İzlədiyiniz üçün təşəkkür edirik.